təqvimdə həftə sonu efirdə həftəlik studiyada Nadir Şəfiyevdir. Axşamınız xeyir olsun. Rusiya ekspertləri bu həftə maraqlı bir fərziyyə ilə çıxış ediblər və onların bu rəyi Ermənistanı lərziyə salıb. Rusiyanın hərbi ekspertləri bildiriblər ki, müharibə başladığı halda Azərbaycan bir neçə gün ərzində Dağlı Qarabağ və onun ətrafındakı əraziləri ermənilərdən azad edə bilər. Bu isə təbii ki, Ermənistanı lərziyə gətirib. Bu və digər maraqlı hadisələr haqqında növbəti 45 dəqiqədə məlumat verəcək. Avropanın enerji təhlükəsizliyi üçün ən mühüm layihə Cənub Qaz Dəhlizi Azərbaycanın təşəbbüsü və iradəsi ilə reallaşır. Təsadüfi deyil ki, artıq ikinci ildir Məşvələ Şurasının iclası məhz Bakıda keçirilir. Bu dəfəki iclasın tərkibi, gələn qonaqlar, onların verdiyi bəyanatlar bir daha təsdiq etdi ki, indi Cənub Qaz Dəhlizi layihəsi tək Avropa yox, Amerika Birləşmiş Ştatları da daxil olmaqla bütün qərb üçün çox vacib layihədir. Xanım Clinton yoxsa Trump, demokratlar yoxsa respublikaçılar? Bugün bütün dünya iki namizədi müzakirə edir. Amerikada seçki marafonu finala yaxınlaşır. Avropa Birliyi miqrant axınının üzv ölkələrin iqtisadiyyatını uçuruma aparmasından narahatdır. Bu təhlükənin qarşısını almaq üçün NATO hərbi gəmiləri Egeydə keşik çəkəcəklər. Bunun öhdəsindən gələ biləcəklərmi? Qərb sərhədləri gücləndirməklə, düşərgələri dağıtmaqla məqsədinə nail olacaqmı? Suriyada bu həftə atəşkəs fonunda atəş səsləri eşidildi. Atəşkəsin qüvvəyə mindiyi bir vaxtda bu ölkədə gün üzünü göydən bomba yağdıran Rusiya təyyarələri kəsdi. Odur ki, Suriya iki qrasmesterin oyundaşı olmağa davam edir. Rusiyanın Ukrayna üçün hərbi təcavüzünün nəticəsi ağır oldu. Münaqişə başlayandan bugünə dək 9 min nəfər qətlə yetirildi. Donbasdakı vəziyyət isə Minskdə və Parisdə müzakirə edildi. Gündəmdə isə təhlükəsizliklə bağlı problemlər, əsirlərin qaytarılması və seçkilərin keçirilməsi idi. Bəs nəticə? Bu həftə Azərbaycan hərbçiləri daha bir uğurlu əməliyyat həyata keçiriblər və düşmənin hərbi texnikası və canlı qüvvəsi məhv edilib. Əslində, Azərbaycan öz hərbi potensialını nəyə görə artırdığını bütün dünyadan gizlətmir. Azərbaycan ərazisinin 20% işğal olunub və Azərbaycan bu əraziləri azad etmək niyyətindədir. Əlbəttə ki, Azərbaycan bu ərazilərin sülh yolu ilə azad olunmasının tərəfdarıdır. Amma təəssüflər olsun ki, bəzi hallarda beynəlxalq birlikdə cərəyan edən hadisələr Azərbaycana deyəsən başqa çıxış yolu qoymur. Elə bu həftə baş verən daha bir hadisə diqqəti çəkir. Bu hadisə Amerika Birləşmiş Ştatlarının, Georgia ştatının Dağlı Qarabağın müstəqilliyini tanıması ilə bağlıdır. Və əlbəttə ki, Amerika Birləşmiş Ştatları, Minsk qrupunun həmsədrlərindən biri olan Amerika Birləşmiş Ştatlarının ştatlarından birində bu cür qərarın qəbul olunması bir mənalı qarşılanmayıb. Və belə olan halda dərhal Amerika Birləşmiş Ştatlarının Minsk qrupundakı həmsədri və nümayəndəsi James Worley öz Twitter səhifəsində yazıb və bütövlükdə münasibət bildirib və o bildirib ki, Georgia ştatında qəbul olunan qərar heç də Amerika Birləşmiş Ştatlarının rəsmi mövqeyini əks etdirmir. Bu, sadəcə olaraq bir ştatda qəbul olunan qərardır. Hər halda bu qərarın qəbul olunması ilə artıq Azərbaycan üçün də bir mesaj səslənir və biz dəfələrlə demişik ki, Dağlı Qarabağ münaqişəsinin, həllinin uzadılması əslində Azərbaycanın xeyrinədir. Çünki zaman Azərbaycanın xeyrinə o mənada işləyir ki, Azərbaycan günü-gündən güclənir. Amma eyni zamanda dünyada cərəyan edən hadisələri göstərir ki, ermənilər də dinc durmurlar, rahat oturmurlar. Onlar Dağlı Qarabağın ilhaqını rəsmiləşdirməyə çalışırlar və belə olan halda əlbəttə ki, Azərbaycanın hərbdən başqa çıxış yolu qalmır. Hələlik danışıqlar davam edir və danışıqlar ona görə davam edir ki, Azərbaycan hələ bu danışıqların nəticəsinə inanır və eyni zamanda Azərbaycan öz hərbi qüvvələrini gücləndirməkdə davam edir və bu hərbi qüvvələrin gücləndirilməsi nəyə xidmət edir? Əlbəttə ki, Azərbaycan güclü olmalıdır və bu nəyin hesabına həyata keçilir? Azərbaycan büdcəsinin hesabına. Azərbaycan büdcəsinin formalaşdırılmasında isə əlbəttə ki, enerji daşıyıcıları hələ də çox önəmli rol oynayır və bu söhbət enerji daşıyıcılarından gedəndə söhbət ilk növbədə neft və qaz haqqında gedir. Qazın nəqli ilə bağlı isə məsələlər bu həftə Azərbaycanda müzakirə olunub.
Azərbaycan elə indiki qlobal iqtisadi böhrandan xeyli əvvəl dünyaya, xüsusən də Avropaya enerji mənbələrinin şaxələndirilməsini təklif edirdi. Həm də tək sözlə yox, işlə. Məsələn, hələ 10 il əvvəl Azərbaycan neftini Xəzər dənizindən Aralıq dənizinə, oradan Avropa bazarlarına nəql edən nəhəng layihə, Bakı-Tiblisi-Ceyhan layihəsini reallaşdırmaqla. Son illər isə ölkəmiz Avropaya yeni qaz mənbəyi və marşrutu təklif edir. İndi Qərb Azərbaycanın bu təşəbbüslərinə canı dildən qoşulur, daha ciddi səylə dəstəkləyir. Mövcud vəziyyət bunu tələb edir, çünki Avropanın enerjiyə olan ehtiyacı ötən hər gün sürətlə artır. Bir tərəfdən Şimal dənizindən əldə olunan qaz ehtiyatları tükənir. Digər tərəfdən Avropanın qaz təchizatının 3-də 1-ni təmin edən Rusiya ilə münasibətlər gərgindir. İndi Rusiya qərb münasibətlərinin fonunda enerji iqtisadi məsələdən çox siyasi təzyiq alətinə çevrilib. Enerji təhlükəsizliyi üçün təcili yeni mənbələr axtaran qərbdən baxanda isə Azərbaycanın təşəbbüsü ilə reallaşmaqda olan Cənub qaz dəhlizi ilə xilas dəhlizi kimi görünür. Məhz Azərbaycanın iradəsi ilə ötən il bu dəhlizin ən vacib hissəsi TANAP layihəsinin təməli qoyuldu. Biz bu layihədə həm də ev sahibi rolunu oynayırıq. Təsadüfi deyil ki, 2 ildir Cənub qaz dəhlizi Məşvərət Şurasının iclası məhz Bakıda keçirilir. Bu dəfəki iclasın tərkibi, gələn qonaqlar, onların verdiyi bəyanatlar təsdiq edir ki, indi Cənub qaz dəhlizi tək Avropa yox, Amerika Birləşmiş Ştatları da daxil olmaqla bütün Qərb üçün mühüm layihədir. Toplantıda Azərbaycan prezidenti İlham Əliyev, Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin beynəlxalq enerji məsələləri üzrə xüsusi nümayəndəsi Amos Hochstein, Avropa İttifaqının ali nümayəndəsi Federica Mogherini, Avropa Komissiyasının enerji birliyi üzrə vitse prezidenti Maroš Šefčovič, layihənin iştirakçısı olan ölkələr Azərbaycan, Türkiyə, Gürcüstan, Yunanıstan, Albaniya, İtaliya, Bolqarıstan, Xorvatiya, Serbiya və Montenegronun enerji nazirlərinin rəhbərliyi etdiyi nümayəndə heyətləri, Böyük Britaniyanın yüksək vəzifəli şəxsləri, TANAP, TAP layihələrinin və beynəlxalq maliyyə təşkilatlarının rəhbərləri iştirak edirdilər. Dünyada ən iri qaz yataqlarından olan Şahdəniz yatağının hazırda Cənub qaz dəhlizi üçün yeganə resurs mənbəyi olduğunu xatırladan Azərbaycan prezidenti İlham Əliyev dedi ki, TANAP layihəsi üzrə hər şey cədvələ uyğun gedir. Gələcək planlar və nailiyyətlər isə iştirakçı ölkələr arasında qarşılıqlı etimadın səviyyəsindən asılı olacaq. Bu, layihədə iştirak edən bütün ölkələrin marağında olmalıdır. Çünki Cənub qaz dəhlizi hər bir iştirakçı ölkənin enerji təhlükəsizliyinə xidmət edir. Cənub qaz dəhlizi layihəsi enerji təhlükəsizliyi layihəsidir. Bugün enerji təhlükəsizliyi haqqında danışdıqda biz anlayırıq ki, o, ölkələrin milli təhlükəsizliyinin bir hissəsidir. Enerji resursları şaxələndirmə hər hansı ölkənin sənaye və iqtisadi inkişafında əsas faktorlardır. Azərbaycan prezidenti xüsusi olaraq vurğuladı ki, enerji amili heç zaman siyasi təşəbbüs və ya siyasi tələb vasitəsi olmalı deyil. Yalnız bu halda uğur qazana bilərik. Azərbaycan həm də layihənin əsas təşkilatçısı kimi üzv ölkələrə missiyalarını xatırlatdı. Hər ölkə layihənin öz ərazisinin reallaşmasında məsuliyyət daşıyır. Avropa İttifaqının Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin iştirakçı ölkələrin enerji nazirlərinin, beynəlxalq maliyyə qurumları təmsilçilərinin çıxışlarını, verdikləri bəyanatları ümumiləşdirsək bu nəticəyə gəlirik ki, Qərb Cənub qaz dəhlizi layihəsinin reallaşmasında qərarlıdır və mövqelər eynidir. Bu vahid mövqe toplantının sonunda imzalanan birgə bəyannamədə də aydın şəkildə ifadə olunur. Əslində, layihə boyunca yerləşən 7 ölkənin hər birinin özünə məxsus geosiyasi marağı, öz yanaşması var. Bundan başqa həmin ölkələrdə hökumətlər dəyişdikdə yanaşmalarda da müəyyən dəyişiklik olur. Azərbaycan isə müzakirələr təşkil edərək maraqların bir kəmər boyunca, bir xətt, həm də düz olan bir xətt boyunca düzülməsinə nail oldu. Həm siyasi, həm texniki, həm də maliyyə baxımından. Cənub qaz dəhlizi 45 milyard dollarlıq böyük bir layihədir. Və əlbəttə Azərbaycan bu layihədə 14 milyard dolları Azərbaycan dövləti və Azərbaycan dövlət neft şirkəti olaraq maliyyələşdirəcəkdir. Amma yerdə qalan hissənin əlbəttə müxtəlif şirkətlər, maliyyə institutları, dövlətlər tərəfindən maliyyələşdirilməsi vacib əhəmiyyət kəsb edir və təkcə siyasi dəstəyin yox, həm də maliyyə dəstəyinin verilməsi üçün mənə gəlir ki, indiki halda vacib bir qərar qəbul oldu və yekun bəyannamədə də bu məsələ öz əksini tapmışdır. Nəzərə alsaq ki, layihənin texniki məsələlərinin həlli üçün 11 nüfuzlu şirkət iştirak edir. İndi əminliklə demək olar ki, Cənub qaz dəhlizinin reallaşması üçün ortada lazım olan bütün komponentlər hazırdır. Siyasi iradə, layihəyə üzv olan ölkələrin əməkdaşlığı, maliyyə mənbəyi və texniki dəstək. Avropanın enerji təhlükəsizliyi üçün vacib olan Cənub qaz dəhlizi bəs ölkəmizə nə qazandıracaq? Əvvəlcə layihəyə nəzər yetirək. Cənub qaz dəhlizi Azərbaycanın Şahdəniz yatağından hasil edilən qazın 3500 km məsafə qət edərək Xəzər dənizindən Avropaya nəqli nəzərdə tutur. Mövcud Cənubi Qafqaz boru kəməri Azərbaycan və Gürcüstan ərazisi boyunca yeni paralel boru kəməri vasitəsilə genişləndiriləcək.
Trans Anadolu boru kəməri Şahdəniz qazını Türkiyə ərazisi boyunca nəql edəcək. Trans Adriatik boru kəməri isə qazı Yunanistan və Albaniya ərazisindən keçməklə İtaliyaya nəql edəcək. Bu layihələr birlikdə Cənub qaz dəhlizi kimi tanınır. İlk mərhələdə 16 milyard kubmetr qaz Cənub qaz dəhlizindən axdırılacaq və bunun 10 milyard kubmetri Avropaya çatdırılacaq. Amma nəzərə almaq lazımdır ki, gələcəkdə təxminən 2023-cü ildə Cənub qaz dəhlizinin ötürücülük qabiliyyəti 30 milyard kubmetr keçəcəkdir və əgər ehtiyac yaranarsa 60 milyard kubmetrlik ötürücülük qabiliyyətinə malik olur. Ölkəmiz tək Şahdəniz yatağından bu kəmər vasitəsilə 400 milyard kubmetr qaz satacaq. İndiki qiymətlərlə, yəni hər 1000 kubmetrə görə 300 dollardan hesablasaq, bu 120 milyard dollar gəlir deməkdir. Həm də qazancımız tək qazın satışından deyil. Azərbaycanda Cənub qaz dəhlizinin reallaşması əsasında təxminən bir 10 min yeni iş yeri yaradılacaqdır və bu təxminən 50-100 min insanın dolanışı deməkdir. Azərbaycan Cənub qaz dəhlizinin təkcə istehsalçı, təchizatçı ölkəsi deyil, həm də ki, yaradılmış kəmərlərin səhmdarları sırasındadır və bu baxımdan tranzitdən də Azərbaycan dövlətinin qazancları olacaqdır. Və digər vacib bir qazanc. Azərbaycan bu layihəni reallaşdırmaqla həm də obrazlı desək, Avropanı qazanır. Enerji təhlükəsizliyində aparıcı rol oynamaqla bütün qərbə sübut edir ki, Avropa ailəsinin ən layiqli, ən etibarlı tərəfdaşıdır. Sonda bir məqama da diqqət yetirək. Layihə Avropanın enerji təhlükəsizliyi üçün mühüm əhəmiyyət kəsb etdiyindən, boru kəmərlərinin etibarlı mühafizə olunması üçün beynəlxalq aləm regionda sülhün və sabitliyin gücləndirilməsində daha maraqlı olacaq. Sülhün və sabitliyin bərqərar olunmasının isə bircə yolu var. O yolda Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi və bütövlüyü də Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli deməkdir. Və bu istiqamətdə də Azərbaycan diplomatiyası lazımı addımları atır. Eyni zamanda bu Cənub qaz dəhlizin inşası ilə və istismara verilməsi ilə bölgədə olan digər qaz istehsalçıları da ona qoşula bilərlər və belə olan halda Azərbaycan əlavə olaraq tranzit üçün vəsait əldə edə bilər. Bölgədəki digər istehsalçılardan dedikdə şübhəsiz ki, İran da nəzərdə tutulur və İran artıq sanksiyalardan qurtulduqdan sonra öz inkişafını sürətlə həyata keçir. Eyni zamanda İranın özündə də seçkilər keçirilib və bu seçkilər İran reallığına yenidən baxmağa sövq edir və yenidən İran reallığına baxanda tam əminliklə söyləmək olar ki, İran demokratikləşmə istiqamətində real addımlar atır və bütövlükdə İran demokratiyası da dünyada özünə məxsus üsluba malikdir. İranda iki mühüm məclisə, Xubregani məclisinə 5-ci, İslam Şurası məclisinə, yəni parlamentə 10-cu seçkilər keçirildi. Dünya ictimaiyyətinin də maraqla izlədiyi proses İranın nüvə proqramından imtinasından sonra ilk səs vermək idi. İran xalqı sərt idarəçiliyə üstünlük verən mühafizəkarlarla ölkənin sanksiyalardan azad edilməsində xüsusi rol olan islahatçılar arasında seçim etdi. Nəticədə xalq ölkədə dəyişikliklərin tərəfində olduğunu nümayiş etdirdi. Bir sıra ekspertlər islahatçıların qələbəsini İranda səssiz inqilab adlandırdı. Bəs xalqın islahatçıları seçməsi nəyin göstəricisidir? İran doğrudan da dünyavi siyasi rejimə can atır. Ölkədə teokratik rejimin idarəçilik üsulundan bezib və islahatlar tərəfdarıdır. Və ona görə də prezident Ruhaninin timsalında islahatçılar qrupuna səs verdilər. Ən azından bu o Ali Məşvərət Şurasının tərkibində özünü göstərir. 88 nəfərdən 53-ü islahatçılar cəryanına mənsubdur ki, bu da çox cəlb edici bir rəqəmdir. Bəzi ekspertlər Xubregani məclisində əhəmiyyətli qələbiyə baxmayaraq, islahatçıların parlamentdə çoxluq əldə edə bilməyəcəyini bildirirlər. Çünki paytaxtdan fərqli olaraq, regionlarda mühafizəkarların üstün olduğu deyilirdi. Parlamentdə isə 290 yerdən yalnız 220-sinin sahibi məlum olub. Mühafizəkarlar 106, islahatçılar 79, müstəqil deputatlar isə 44 mandat yeri qazanıb. Parlamentin tam tərkibi isə apreldə keçiriləcək ikinci turdan sonra müəyyənləşəcək. Prezident Ruhani seçkilərin nəticələrini qənaətbəxş hesab edib.
O çıxışında xalqın güc nümayiş etdirərək qanuni hakimiyyətə dəstək verdiyini və mövqələrinin daha da möhkəmləndiyini bəyan edib. Parlamentdə qalib gələ bilməyəcəkləri təqdirdə belə islahatçıların Xubregani məclisində qələbəsinin mühüm əhəmiyyəti var. Üzvlərinin 8 ildən bir seçilən şuranın ölkənin siyasi idarə etməsində çəkisi parlamentdən daha üstündür. Hazır ki, ali dini lider 76 yaşlı Əli Xamneyinin səhhətində problemlər yaranacağı təqdirdə İranın yeni dini lideri islahatçılardan seçiləcək. Bu isə İranda 3 ilə yaxındır ki, prezident kürsüsündə əyləşən, lakin mühüm qərarlara imza ata bilməyən ruhaninin timsalında islahatçı qanadın güclənməsi deməkdir. İran qanunvericiliyinə görə istər prezidentin, istərsə də parlamentin qəbul etdiyi qərarlara dini liderin veto qoymaq hüququ var. Rəhbərin İslami əhkamlara zidd olduğuna dair fətva verəcəyi təqdirdə çıxarılan qərarın qanuni qüvvəsi olmur. Praktikada belə hallara rast gəlinib. Məhz mühafizəkar rəhbər Seyid Əli Xamneyi bu hüququndan tez-tez istifadə edərək islahatçıların yolunu kəsib. Görünən isə budur ki, yaxın gələcəkdə islahatçıların qarşısında duran bu problem aradan qalxacaq. Bu halda İranın xarici siyasətində də yumşalma gözləmək olar. ABŞ-la münasibətlərdə xeyli bir istilik müşahidə olunur. Əsas məsələ ondan ibarətdir ki, İran qərb ölkələrinin etimadını müəyyən dərəcədə qazana bilib. O, nüvə silahının istehsalından imtina etməklə qərb dövlətlərinin, birinci növbədə Amerika Birləşmiş Ştatlarının etimadını qazanıbdır və ona görə də sanksiyaları onun üzərindən tədricən götürülməkdədir. Ekspertlər İranın qərblə yaxınlaşacağı təqdirdə Rusiya ilə münasibətlərin soyuyacağını proqnozlaşdırırlar. Daxili siyasətə gəldikdə isə bir sual maraq doğurur. İslahatçıları seçən xalq şəriət qanunlarında dəyişəcəkmi? Ümumiyyətlə, İranda bu mümkündürmü? Məsələ ətrafında bir mənalı cavab vermək o qədər də asan deyil. Çünki İranda, məsələn, islahatçıların başçısı olan Ruhaninin özü də belə deyək, şəriət məhkəmələrinin və şəriət qanunlarının götürülməsinə hazır deyil. Beləliklə, iki aydan sonra İran Ali Hakimiyyət Orqanının islahatçıların əlinə keçməsi ehtimalı yüksəkdir. Lakin nəzərdən qaçırmaq olmaz ki, mühafizəkar düşərgəsi də böyük nüfusa malikdir. Ölkənin siyasi və iqtisadi sferasında mühüm postlarda təmsilçiləri var. Hadisələrin gedişatı isə göstərir ki, Xamneyinin səhnədən gedişi mübarizəni daha da qəlizləşdirə bilər. Mücriyan və siyasət sazan dövləti Suudi. Əslində, son zamanlar İranda cərəyan edən hadisələr göstərir ki, İranda rəhbərliyin dəyişməsi ilə siyasət köklü sürətdə dəyişmir. Yəni, siyasətdə müəyyən varislik prinsipi var ki, bu da həyata keçirilir. Bütövlükdə İranın beynəlxalq aləmdəki vəziyyətinə gəldikdə, bildiyimiz kimi, İran öz aləmində özü üçün əsas iki düşmən seçib ki, bu haqda da söhbətlər səngimir. Bu düşmənlər Amerika Birləşmiş Ştatları və İsrail dövləti. Eyni zamanda həmin bu dövlətlər də İranı özünə əsas düşmən kimi elan etmişdilər. Hal-hazırda onlardan yalnız biri, İsrail, İranın təhlükəli bir düşmən olduğunu bəyan edir. Amerika Birləşmiş Ştatları isə İranla münasibətləri tənzimləməyə çalışır. Və belə olan halda artıq sürətdə də qeyd olunduğu kimi, İranın güya Rusiyadan uzaqlaşması haqqında da söhbətlər var. Amma düşünürəm ki, bu belə olmayacaq. Ən azı ona görə ki, İran kifayət qədər çox əsirli bir diplomatiya tarixinə malikdir və İranın siyasi təhlilçiləri çox gözəl başa düşürlər ki, məhz Rusiya ilə yaxınlaşma və yaxın şərqdə cərəyan edən proseslərə bir mənalı şəkildə müdaxilə, İran tərəfindən müdaxilə, Rusiya ilə əlbəttə ki, tandemdə onunla hesablaşmağa sövq etdi qərbi və qərb dövlətləri İranla münasibətləri tənzimləməyə başladılar. Və hal-hazırda məhz bunun nəticəsidir ki, İran üzərindən sanksiyalar götürülüb və İran dünya birliyinə tam hüquqlu üzv kimi yenidən daxil olur və öz iqtisadiyyatını dirçəlmək imkanlarını əldə edir. Və bütün bu proseslərə rəhbərlik edən, şübhəsiz ki, Amerika Birləşmiş Ştatlarıdır. Yeri gəlmişkən, elə Amerika Birləşmiş Ştatlarının özündə də seçkilər prosesi gelir və Amerika noyabr ayında özünün yeni prezidentini seçməyə hazırlaşır. Amerika Birləşmiş Ştatlarını seçki həyəcanı bürüyüb. Respublikaçılar və Demokratlar Partiyası ölkənin müxtəlif ştatlarında kokuslar keçirərək seçkilərdə irəli sürəcəyi namizədi dəqiqləşdirməyə çalışır.
Iowa ştatına keçirilən kokusda sürpriz nəticə qeyd alınıb. Qalmaqallı çıxışları ilə yadda qalan Donald Trump rəqibi Ted Cruz'a məğlub olub. Demokratlar partiyasına keçirilən səs vermədə isə Hillary Clinton rəqiblərindən üstün olub. Iowa'dakı kokusda Florida ştatının senatoru Marco Rubio'nun gözlənilənindən daha çox səs toplaması diqqət çəkib. Arkansas ştatının keçmiş gubernatoru Mike Huckabee isə namizədliyini geri götürəcəyini bildirib. Yola saldığımız həftə Amerika Birləşmiş Ştatlarında eyni gündə 11 ştatda primerizlər, ilkin seçkilər keçirildi. Prezidentliyə əsas namizədlər Demokrat Hillary Clinton və Respublikaçı Donald Trump partiyalarının nominasiyası uğrunda mübarizədə öz lider mövqələrini möhkəmləndirdilər. İlkin seçkilərin ən mühüm günü sayılan və super çərşənbə axşamında onlar rəqiblərini böyük hesabla üstələdilər. Sabiq dövlət katibi Clinton 6 cənub ştatında Alabama, Arkansas, Georgia, Tennessee, Texas və Virginia'da rəqibi senator Bernie Sanders'ı məğlubiyyətə uğratdı. Bernie Sanders cəmi 2 ştatda, doğma Vermont və Oklahoma'da qələbə qazandı. Respublikaçıların namizədləri arasında isə milyarder Donald Trump Alabama, Arkansas, Georgia, Massachusetts, Tennessee və Virginia ştatlarında birinci oldu. Texas və Oklahoma ştatlarından senator Ted Cruz, Minnesota ştatında isə Marco Rubio qalib gəldi. Nəticələr gözlənilməz olmayıb. Çoxsaylı rəy sorğuları super çərşənbə axşamı ərəfəsində Clinton və Trumpın öndə getdiklərini göstərirdi. Florida ştatında tərəfdarları qarşısına çıxış edən Hillary Clinton ona etimad göstərənlərə minnətdarlığını bildirdi və bununla bərabər qarşıda görüləsi işlərin çox olduğunu dedi. Biz hər bir səs uğrunda mübarizə aparacağıq və bizə lazımdır ki, siz könüllü kimi fəaliyyətinizi davam etdirəsiniz. Dostlarınızla, qonşularınızla danışasınız. Çünki bu ölkə təkcə lap yuxarıda qərar tutanlara yox, bizim hamımıza məxsusdur. Respublikaçıların əsas namizədi Donald Trump da qələbə nitqində seçki kampaniyasının uğurla keçdiyini dedi. Amerikanı yenidən möhtəşəm edəcəyi söyləyən Trump tərəfdarlarını qarşıda daha böyük uğurlar gözlədiyinə əmin etdi. Milyarder çıxışında hazırki iqtidarın bir sıra səhvlərini də qabardıb. Ölkə iqtisadiyyatının hazırki durumundan girəylənməklə yanaşı, demokrat namizəd Clintonun bostanına daş atmağı da unutmuyor. Cinlərin hakimiyyətdə çox oldu. Əgər indiyə dək iqtisadiyyatı qaydaya sala bilməyibsə, növbəti 4 ildə də bunu edəsi deyil. Elə ekspertlər də Obama dövründə demokratların qarşıya qoyduğu məqsədə çatmadıqlarını bildirir. Suriya və yaxın şərqdə münaqişəli bölgələrdə problemlər hələ də yarım çıx qalıb. 8 ildə iqtidardadılar. 8 iqtidarda olması nə səbəbi ilə müxtəlif yıpranmalar var bu iqtidarın. 2. Dünyada hələ mövcud olan problemlər həll olunmamışdır. Ərəb baharı sadə Tunisda uğurlu oldu, digər Misirdə, Suriyadakı hadisələr, Iraqdakı, Afqanistandakı hadisələr hələ həllini tapmayıb. Bu, respublikaçıların əlini gücləndirir. Həm də namizəd olan Hillary Clintonun biraz yaşının çox ileri yaşda olması, səhhətində problemlərin olması respublikaçıların əlini biraz daha gücləndirir. Siyasi təhlilçilər Hillary Clinton və Donald Trumpın öz partiyalarından vahid namizəd olacaqlarını ehtimal edirlər. Populist çıxışlarına baxmayaraq Trumpın seçkini uduzacağı və Amerika Birləşmiş Ştatlarının 45-ci prezidentinin xanım Clinton olacağı bildirilir. Senatorluq təcrübəsi var xanımın. İki xanımın First Lady olan birinci xanım olaraq 8 il həyat yoldaşının yanında bir prezident bir təcrübəsi var. 4 xarici işlər nazirliyi eləmiş bir insandır. Ondan əvvəl seçkilərdə Bill Clinton'un həm Arkansas valiliklə orada seçimli olduğu üçün bu təcrübə var prezident seçkilərində iştirak edir. Bir də Amerikan tarixində biz bilirik ki, 58-ci prezident seçkiləridir və 45-ci dövlət başçısıdır. Tək xanım namizəd olması belə xanımların da, seçmənlərin də, xanım seçmənlərin və dünyadakı simpatiyasını qazanan seçmən olan xanım seçmənlərin da 50 gücləndirən namizəddir. Super çərşənbə axşamından sonra Hillary Clinton öz partiyasının qurultayına 1055, Donald Trump isə 315 nümayəndə ilə yollanır.
Partiyaların yekun namizədləri iyulda keçiriləcək ümummilli qurultaylarda müəyyən olunacaq. Namizədlərin təyinatı onların ilkin seçkilərdə topladıqları səslərdən asılı olacaq. Respublikaçıların qurultayı Ohio ştatının Cleveland şəhərində, demokratlarınki isə Filadelfiyada keçiriləcək. Hələli Clinton və Trump xallar toplasa da seçki qabağı mübarizə sona çatmayıb. Primerizlər iyuna kimi davam edəcək. Noyabrda isə yekun seçki ilə Amerika Birləşmiş Ştatlarının yeni prezidenti bəlli olacaq. Çoxdandır ki, Amerika Birləşmiş Ştatlarında prezident seçkilərində partiyalardan olan favoritlər belə erkən məlum olmamışdı. Hal-hazırda heç kimdə şübhə doğurmur ki, məhz primerizlərin nəticələrinə görə Bill Clinton və Donald Trump bir-biri ilə mübarizə aparacaqlar. Prezident seçkiləri seçkisində, prezident kürsüsü uğrunda məhz bu iki nəfərin mübarizə aparmasını artıq bütün mütəxəssislər qeyd edirlər. Eyni zamanda xanım Clintonın birinci olacağını da çoxları bəyan edir. Doğrudur, burada bir minus var. Onun əleyhinə işləyən bir hal var ki, bu hal da onunla bağlıdır ki, qeyd olunduğu kimi artıq bir nüansa xüsusi diqqət yetirmək lazım. Bu nüans onunla bağlıdır ki, demokratlar artıq uzun müddətdir ki, hakimiyyətdədirlər və bir çox problemlə yaradıblar. Bir qayda olaraq, artıq Gary Truman'dan üzü bu yana demokratlar hakimiyyətdə olanda Amerika Birləşmiş Ştatlarının beynəlxalq aləmdə problemləri yaşanırdı. Amma bu dəfə Amerika Birləşmiş Ştatları daxildə də problem yaşayır. Yəni, iqtisadi cəhətdən vəziyyət o qədər də yaxşı deyil. Donald Trump'a gəldikdə, Donald Trump bütövlükdə miqrantların əleyhinə çıxış edir ki, amma bu da onun əleyhinə işləyə bilər. Çünki Amerika Birləşmiş Ştatlarında bildiyimiz kimi yerli əhali cəmi 1-2% təşkil edir, yəni söhbət hindulardan gedir. Digər əhalinin əksəriyyəti məhz Amerika Birləşmiş Ştatlarına gəlmələrdir. Yəni, əslində, Amerika Birləşmiş Ştatları məhz miqrantlar dövlətidir. Eyni zamanda Amerika Birləşmiş Ştatları hal-hazırda dünyada cərəyan edən hadisələr, o cümlədə miqrant problemlərinə də birbaşa təsir etmək niyyətindədir və bu həftə Amerika Birləşmiş Ştatlarının Türkiyə ilə aparılan danışıqları nəticəsində onlar Avropaya miqrant axınının qarşısını almaq üçün Egey dənizinə öz donanmasını yeritmək niyyətindədir. Bütövlükdə miqrantlarla bağlı Avropada vəziyyət necədir? Yolda başına nələr gələcək? Ünvana sağ-salamat çata biləcəksənmi? Getdiyin yerdə səni nələr gözləyir? Geriyə nə zaman qayıdacaqsan və ümumiyyətlə qayıda biləcəksənmi? Bu əzab verici suallarla yeni həyat axtarmaq və eyni zamanda ölümün bir addımlığında olmaq. Doğrudan da çətindir. Bir yüngül bağlama və bəzən körpə uşaqlarla sərhədli keçmək, 100 kilometrlərlə məsafə qət etmək çox ağırdır. Qəribliyə və ölümə gedən bu yolda insan qaçaqmalçılarının əlinə düşmək, həm pulundan, həm canından olmaq isə daha dəhşətlidir. Bu halların baş verməməsi üçün NATO gəmiləri qanunsuz miqrant daşınması ilə mübarizə aparmaq və cinayətkar qrupları yaxalamaq məqsədi ilə beynəlxalq sularda əməliyyatlara başladı. Brüssel danışıqlarından sonra NATO-nun baş katibi Jens Stoltenberg bəyan etdi ki, Yunanistan və Türkiyə gəmiləri bir-birinin ərazi sularına daxil olmayacaq. NATO-nun gəmiləri isə hər iki ülkənin daxili sularında əməliyyatlar apara biləcək. Egey dənizində hərbi alyans əsgərlərinin xilas etdiyi bütün miqrantların isə Türkiyəyə qaytarılacağı bildirildi. Bu zaman belə bir sual yaranır. NATO gəmiləri Egeydə keşik çəkə biləcəkmi və bu addım qanunsuz miqrant axınının qarşısını alacaqmı? Egeydə məlumdur ki, bu yaxından NATO-nun gəmiləri qaçaqmal yolundan həmin o miqrantların daşınmasının qarşısını almaq üçün müvafiq əməliyyatlar keçirmək istəyirdilər və bu əməliyyatlar da başladı. Lakin bir sıra dövlətlər güya ki, Türkiyə buna mane olur, Türkiyə NATO-nun icazəsini vermir ki, bu ərazidə bu əməliyyatları keçirsin. Bu boş söhbətdir. Türkiyə bugün artıq icazə də verib, həmin Egey dənizində NATO-nun gəmiləri artıq həmin o reydlərin keçirilməsindən başlayıb və əməliyyatlar davam edəcəkdir. Bu arada Yunanistan-Makedoniya sərhədində izdiham yaşandı. Miqrantlar sərhəddəki qoruyucu sərhədi dağıtdılar. Makedoniya polisi qanunu pozanlara qarşı gözyaşardıcı qazdan istifadə etdi. Miqrantlar isə sərhədləri açın şüarlar səsləndirərək Makedoniyalı polisləri daşa bastılar. Günü-gündən sərhəddə toplaşanların sayı artırdı. 10 minə yaxın qaçqının isə nə Makedoniya, nə də Yunanistanda qalmaq fikirləri yox idi.
Əsas məqsəd bu ölkələrdən transit kimi istifadə edərək sonra digər dövlətlərə keçmək idi. Elə bu niyyəti yaxşı bilən Avropalılar sərhədlərə nəzarəti gücləndirdilər. Terror qorxusu, terrordan çəkinmək və miqrant kütləsinin arasında hətta müxtəlif məramı və məqsədi olan şəxsləri bir daha aydınlaşdırmaq və onların nə üçün gəldiklərinin qarşısını almaqdır. Yəni, orada tək, məsələn, Mərakeşdən gələn qaçqınlarla Əfqanistandan gələnlərin arasında böyük fərq var. Sərhədləri möhkəmləndirməkdə əsas məqsəd öz ərazilərinə bu miqrant kütləsinin arasında müxtəlif terror təşkilatlarına mənsub şəxslərin buraxılmamasıdır. Miqrant axını Avropa liderlərinin də əsas müzakirə mövzusuna çevrildi. Xorvatiya Başnaziri Tihomir Ayskoviçlə Almaniya kansleri Angela Merkelin görüşündə problemin öhdəsindən gəlmək üçün Yunanistana yardım edilməsi də nəzərdən keçirildi. Merkel sərhədlərin qapanmasına da münasibət bildirdi. Stat, biz miqrantlara qadağa qoyulmasını istəmirik. Bu zaman onların Avropada sığınacaq üçün müraciət etdikləri ölkəni seçmək hüquqları məhdudlaşır. Statın sonu. Fransanın Kale şəhərində isə qaşqın düşərgəsinin sökülməsinə başlanıldı. Söküntü işləri zamanı polis miqrantlara qarşı gözyaşardıcı qazdan da istifadə etdi. Düşərgədən mühacirlərin köçülməsinə etiraz edənlərə Böyük Britaniyadan gələn qruplar da dəstək oldu. İrandan olan 8 miqrant düşərgənin sökülməsinə qarşı çıxaraq ağızlarını tikdilər. Miqrantlar yürüş edərək hakimiyyətin bu qərarını pisləyən şüarlar səsləndirdilər. Bu düşərgəni dağıdaraq heç nəyi həll etmirik. Miqrantlar yox olmayacaq. Vəziyyət daha da qarışacaq. Sadəcə bir qrup qaçqın buradan çıxıb yaxındakı konteynerlərə keçəcək. Digərləri isə ölkədəki sığınma mərkəzlərinə paylanacaq. Nə edəcəyimizi bilmirik. Yeyəcək problemdir. Burada çox ailə var. Heç kim kömək etmir. Çox pis vəziyyətdəyik. Avropa Şurasının sədri Donald Tuskun miqrantlar Avropaya gəlməsin bəyanatı vəziyyətin daha acınacaqlı olduğunu nümayiş etdirdi. Stat, bütün miqrantlara müraciət edirəm. Avropaya gəlməyin, qaçaqmalçılara inanmayın, pulunuzu və həyatınızı riskə atmayın. Bunun heç bir əhəmiyyəti olmayacaq. Yunanistan və digər Avropa ölkələri artıq bir keçid ölkəsi olmayacaq. Statın sonu. Ölkələrindən qaçan məzlumlara daşınması ağır yük kimi baxmaq növbəti dəfə Avropa soyuqqanlığından, qərb insanpərvərliyindən xəbər verir. Nə yazıq ki, bütün dünyaya insan haqları dərsi keçən Avropa miqrantların da bəşər övladı olduğunu unudur. Fərq yalnız dildə, mədəniyyətdə və dindədir. Məhz bütövlükdə miqrantların Avropaya gəlməsinin qarşısını almaq mümkün idi ki, yəni əvvəldən bunu etmək mümkün idi mi? Bu sualın da çox sadə cavabı var. Əlbəttə ki, mümkün idi. Bəs nəyə görə əvvəldən onun qarşısı alınmırdı? Bu sualın da cavabı çox sadədir. Əslində, Avropaya əlbəttə ki, miqrantlar lazımdır. Amma müəyyən həddə hüdüddə. Yəni, bu miqrantlar nə üçün lazımdır? Bildiyimiz kimi, Avropa əhalisi sürətlə qocalmaqdadır. Belə olan halda Avropada işçi qüvvənin də sayı azalır. Bu baxımdan şübhəsiz ki, Avropaya yeni işçi qüvvə lazımdır. Bununla yanaşı, Avropada əhalinin artımı azalır və bildiyimiz kimi miqrantlar arasında artım olduqca yüksəkdir. Sadəcə olaraq miqrantları ölkəyə dəvət edən Avropa və bunun üçün şərait yaradan Avropa bunların tənzimlənməsi üçün onların miqdarını müəyyənləşdirir. Yəni, miqrantlar bu Avropada az olmalıdırlar. Çünki çox olduqda miqrantlar asimilyasiya uğramırlar, öz mədəniyyətlərini qoruyurlar, öz mənliklərini qoruyurlar və belə olan halda Avropanın bir hissəsinə çevrilmirlər. Onlar sadəcə olaraq Avropada yaşayan, qeyri-millətdən olan, qeyri-mədəniyyətdən olan bir topluma çevrilirlər ki, təbii ki, Avropada bunu istəmir. Çünki bütövlükdə iqtisadi cəhətdən sərfəli olsa da, eyni zamanda siyasi cəhətdən qeyri-sabit bir mühitin yaradılmasına qulluq edir. Odur ki, şübhəsiz onlar bunu istəmirlər. Bəs bütövlükdə miqrantların gəlməsinə səbəb nədir? Şübhəsiz ki, səbəb yaxın şərqdə cərəyan edən hadisələrdir və təsadüfi deyil ki, miqrantların əksəriyyəti məhz Suriya və İraqdandır. Hal-hazırda Suriyadakı vəziyyət haqqında. Ötən həftə də Suriya üçün qanlı qadalı keçdi. Ateşkəsin qüvvəyə mindiyi bir vaxtda bu ölkədə gün üzünü göydən bomba yağdıran Rusiya təyyarələri kəsdi. Artıq ikinci dəfədir ki, Rusiya ateşkəs razılaşmasına yalnız bir gün əməl edir. Terrorçu ovadı ilə atılan bombalar isə təəssüflər olsun ki, dinc insanların üzərinə yağır. Suriya İnsan Haqları Təşkilatının yaydığı hesabat isə daha dəhşətlidir. Fevralda
182-si qadın, 110-u uşaq olmaqla 651 dinc sakin öldürüldü. Ateşkəsin qüvvədə olduğu günlərdə isə 17-si uşaq olmaqla 93 dinc sakin həyatını itirdi. Rus qırıcıları Hələb, Dərra, İdlib, Lastiya, Türkmən dağı, Kürt dağı, Dəməşq şəhərlərini bombaladı. Bəs rəsmi Moskvanın ateşkəsə əməl etməməkdə məqsədi nədir? Rusiya deyir ki, yox, mən ateşkəsi pozmamışam. O təşkilatlara qarşı ki, loyaldılar, hansılar ki, terror təşkilatları siyasına daxil edilməyib. Lakin terroristlərə qarşı müharibə gedir. Və eyni zamanda belə bir vəziyyətdə qarşı tərəfdə ateşkəsi tez-tez pozur. Yəni, bu hər zaman sülh prosesinə mane olan bir addımlardır və əlbəttə ki, iki tərəfində ola bilər səhvləri olur. Vəziyyət o yerə çatdı ki, Rusiyanın özündə prezident Vladimir Putindən qisas almaq istəyən də tapıldı və ötən həftənin bu hadisəsi rezonans doğurdu. Moskvada 4 yaşlı uşağın başını kəsərək qətl törədən özbək qadın kəsdiyi başı Moskva küçələrində nümayiş etdirdi. Bununla da Suriyalı uşaqların intiqamını Putindən aldığını bəyan etdi. Кому? Кто кровь поливал ему? Кому ему? Кто поливал? А кто проливал? Кем поливал? Бомбил самолетом. Почему на мусульманы? Почему вы бомбите? Почему никто ничего не говорит? А, они тоже жить хочет же. А? Они тоже жить хочет. Смотрите, маленький ребенок. Поэтому ты убил ребенка? Да. Поэтому отомстила. Rusiyanın ateşkəsi kəsməməsindən ürəklənən Suriya prezidenti Bəşər Əsəd yenə ürəkli bəyanatlar verdi. Əsəd dedi ki, istifaya getmək niyyəti yoxdur və siyasi taleyi də yalnız Suriyalıların iradəsindən asılıdır. Əsədin bu bəyanatı arxayınlıqla səsləndirməsi isə əbəs deyildir. Bəşər Əsədin vəziyyəti Rusiya əməliyyatı başlamaqdan qabaq çox zəif idi. Onun əlindəki imkanlar çox zəif idi. Son zamanlar Rusiya bombardmanı ilə Rusiyanın yardımları ilə Bəşər Əsədinin siyasi vəziyyəti də gücləndi və əlbəttə ki, belə vəziyyətdə parlament seçkiləri haqqında bir bəyanat vermişdi. Ağ Ev isə Suriyadakı gərginlikdə Əsəd rejimini və Rusiyanı ittiham etdi. Rəsmi Vaşinqton Kremlin Suriyada həm ateşkəsə razılıq verməsi, həm də terrora qarşı mübarizə aparırıq deyib dinc sakinləri bombalamasını beynəlxalq hüquq normalarının pozulması kimi qiymətləndirdi. İlk dəfədir ki, ateşkəs məsələsində Rusiya Amerika Birləşmiş Ştatları ilə bir ortaq bir mövqe tapdı. Düzdür, iki tərəfdə bir-birini ittiham eləyir, lakin sülh olması haqqında, bu proses haqqında iki tərəf razılıq verib. Və bu barədə Xarici İşlər Nazirlərinin Kerry ilə Lavrovun danışıqları olub və demək olar ki, elan olunub. Amma nə qədər bu çəkəcək və neçə insanın ölümünə səbəb olacaq, demək indi çətindir. Suriyada yaranan bütün çaxnaşmalar şahmat taxtası üzərindəki oyunu xatırladır. Əslində, rəsmi Moskvanın marağı Bəşər Əsədin hakimiyyətini möhkəmləndirmək və beləliklə bölgəyə nəzarət ələ keçirməkdir. Odur ki, Suriyada yazılan nağılın sonundakı alma hələ ki uzaqdadır. Bu almanın sahibinə çatacağı günə qədər isə göy üzündə günəş deyil, bombardımançı təyyarələr görünəcək. Bəli, Suriya nağılındakı almalar hələ bu yaxınlarda çətin ki, yer üzərinə düşsün ki, onları da bölə bilsinlər. Çünki dünyanın qlobal oyuncuları hələ ki, Suriya kartını bölmüyüblər. Hələ ki, dünyanın əsas aparıcı qüvvələri olan Amerika Birləşmiş Ştatları və Rusiya dildə, kağız üzərində Suriya barədə razılığa gəlsələr də, hələ ki, Suriya ətrafında cərəyən edən hadisələr öz ortaq məxrəcini tapmayıb və hələ ki, Bəşər Əsəd və müxalifətçilər öz arasında hərbi münaqişəni davam etdirirlər. Baxmayaraq ki, rəsmi olaraq ateşkəs elan olunub və rəsmi olaraq tərəflər güya ki, bu ateşkəsə riayət edirlər. Hər halda IŞİD də var, Yaşar Əl-Nusrə də var və eyni zamanda Rusiyanın hərbi kosmik hava qüvvələri də öz əməliyyatlarını davam etdirir. Suriyada cərəyən edən hadisələrdə hələ ki, son nöqtə qoymaq çox tezdir. Və nəzərə alaq ki, dünyanın qlobal oyuncuları olan Amerika Birləşmiş Ştatları və Rusiya ən azından hələ bir neçə məsələlər üzrə, o cümlədən Ukraynada cərəyən edən hadisələrlə bağlı orta məxrəcə gəlməyiblər və ortaq məxrəcə gəlməmənin səbəblərindən biri də Ukraynanın müəyyən ərazisinin ilhaq edilməsidir və eyni zamanda
Amerika Birləşmiş Ştatları ötən həftə Rusiyaya qarşı tətbiq olunan sanksiyaların müddətini artırdı və bu bir daha onu göstərir ki, Amerika Birləşmiş Ştatları ilə Rusiya orta məxrəcə gəlməyiblər. Ukrayna ətrafında cərəyən edən hadisələr haqqında. Ötən həftə Ukraynanın Xarici İşlər Nazirliyi Rusiyanın hərbi təcavüzünün nəticəsi ilə bağlı açıqlama yaydı. Bildirildi ki, münaqişə başlayandan bugünə dək 900 min nəfər qətlə yetirildi. 2 milyon insan yaralandı. Eyni sayda Ukraynalı da məcburi köçkünə çevrildi. Ukrayna Müdafiə Nazirliyi isə bəyanat verdi ki, əgər Kiyevlə Moskva arasında müharibə baş verərsə, Rusiya ordusu bir döyüşdə 20 min hərbiçisini itirəcək. Ölkənin hərbi kəşfiyyatı da əmir gözlədiklərini gizlətmədi. Bu isə onu deməyə əsas verir ki, separatçılara adekvat cavab daha sərt olacaq. Xarici İşlər Naziri Pavel Klimkin Rusiyanın Ukrayna torpaqlarına hərbi güc vasitəsi ilə daxil olduğunu bir daha xatırlatdı. Regionda Rusiyanın maliyyələşdirib silahla təchiz etdiyi, həmçinin Rus sabitləri tərəfindən idarə olunan 40 minli ordusu var. 2 il davam edən təcavüzdə Ruslar həmin hərbi qüvvədən istifadə ediblər. 2008-ci ildə Gürcüstan hadisələrində olduğu kimi Rusiya Ukrayna torpaqlarına hərbi güc vasitəsi ilə daxil oldu. Hazırda Donbasda vəziyyət gərgindir. Ukrayna üzərinə düşən təhlükəsizlik, eləcə də siyasi, humanitar və sosial-iqtisadi öhdəlikləri yerinə yetirir. Bəs rəsmi Kiyevin son vaxtlar verdiyi bəyanatlar separatçıların nəzarətində olan Donbasdakı prosesləri qızışdıra. Bununla da hərbi əməliyyatlar başlaya bilərmi? Bu daha çox psixoloji xarakter daşıyır. Biz obyektiv reallığa baxmalıyıq. Ukrayna iqtisadiyyatı hal-hazırda o vəziyyətdə deyil ki, bu hərbi krizlərin öhdəsindən gəlsin. Ukrayna ordusunun hazırlığı ilə də bağlı çox yüksək fikirlər söyləmək olmaz. Hal-hazırda Ukrayna ordusu demək olar ki, təzədən formalaşır və təlimlər keçir. Bir il əvvəlki hadisələrə baxsaq, Ukraynanın hərbi güc tətbiq etməklə bu əraziləri azad etmək cəhdlərini cuğursuz aldığını gördük. Çünki Rusiya açıq görsənməsə də könüllülər adı altında hərbi qüvvələr göndərmişdi və bu hərbi qüvvələr hərbi üstünlüyü tamamilə separatçıların xeyrinə dəyişmişdi. Yaxın tezlikdə Kiyevin bundan ayrı olacağına inanmıram. Donbasdakı vəziyyət Belarusun paytaxtı Minskdə Ukraynada vəziyyətin nizamlanması üzrə təmas qrupunun görüşündə də müzakirə olundu. Gündəmdə 3 əsas məsələ yer aldı. Təhlükəsizliklə bağlı problemlər, əsirlərin qaytarılması və Donbasda seçkilərin keçirilməsi. Nəticə nə oldu? Sonda verilən açıqlamalar onu göstərdi ki, onlar yalnız seçkilərin keçirilməsinin təhlükəsizliyi ilə bağlı ilkin razılaşma əldə ediblər. Amma seçkilər nə vaxt keçirilməsi, qanuni distansı dəyişiklər edilməsi və ümumiyyətlə Donbas vilayətinin hansı statusa malik olması ilə bağlı heç bir ciddi razılıq əldə olunmayıb. Biz görüşdən sonra səslənən açıqlamalara nəzər salsaq, baxırıq ki, diametral əks mövqələr nümayiş etdiririk. Rusiya mövqeyi aydındır. Lavrov bir daha bəyan edib ki, Donetsk vilayətinə daimi əsaslarla geniş muxtariyyət verilməsini tələb edirlər və eyni zamanda konstitusiyada müvafiq dəyişikliklər edirlər. Ukrayna tərəfi isə hələ buna getməyə hazır deyil. Bəs separatçılar Minsk razılaşmalarını niyə icra etmir? Ekspertlərin fikrincə məqsəd Ukrayna tərkibində ikinci Slavyan dövləti yaratmaqdır. Biz separatçı adlandırdığımız Donbasda hal-hazırda hakimiyyət olan qüvvələr və Donbas vilayətində edilən qüvvələr faktiki olaraq özləri qərar qəbul etdilər. Onların əvəzinə Moskvada qərar qəbul olunur və bu razılaşdırılmış bir xətlə həyata keçirilir. Elə bir seçkilər keçirilməsini və bu seçkilərin nəticəsində elə bir statusko yaranmasını istəyirlər ki, Donbas vilayəti Ukrayna rəsmi Kiyevdən asılı olmasın, olsa da çox minimum asılı olsun, faktiki ikinci bir Ukrayna tərkibində ikinci bir dövlətə çevrilsin. Minskdən bir gün sonra danışıqlar Parisdə davam etdirildi. Ukraynanın Xarici İşlər Naziri Pavel Klimkin dedi ki, 5 saat davam edən danışıqlarda Donbasdakı vəziyyət təhlil olundu. Rusiya, Fransa, Almaniya və Ukrayna Xarici İşlər Nazirlərinin görüşündə Minskdə əldə olunan razılaşma diqqət mərkəzində saxlanıldı. Yekunda Donbasda seçkilərin 2016-cı ilin yayına qədər keçirilməsi ilə bağlı razılıq əldə olundu. Son nəticədə isə yenə də tərəflər bir-birini ittiham etdilər və hadisələrin cərəyan etməsi göstərir ki, hələ Ukraynada da sülh o qədər də, yəni tam miqyaslı sülh o qədər də tezliklə bərqərar olmayacaq. Ən az ona görə ki, nə Ukrayna öz ərazilərindən imtina edəndir, nə də Rusiya ilhaq etdiyi əraziləri Ukraynaya qaytarandır. Hər halda yaxın zamanlarda bu görünmür. Biz isə ümid edirik ki, heç olmasa gələcəkdə, gələn həftələrdə biz isə daha xoş və ümidverici xəbərlər və şərhlərlə görüşünüzə gələcək. Elə bu ümidlə salamat qalın, gələn həftə görüşənə qədər.
Xeyr, canlı da qalxın.